Paytaxtın Qaradağ rayonu Löykbatan qəsəbəsində yerləşən Uşaq İnkişaf Mərkəzində partlayış baş verib. Hadisə bu gün səhər saatlarında qeydə alınıb. Baş verən partlayış nəticəsində mərkəzin direktor müavini Nərgiz Ələmova xəsarət alaraq təcili tibbi yardım vasitəsilə xəstəxanaya aparılıb. Xəstəxanaya yerləşdirilən direktor müavini ambulator müayinə və ilkin tibbi yardım aldıqdan sonra evə buraxılıb. Uşaq Yaradıcılıq Mərkəzində partlayış baş verməsi barədə məlumat təcili tibbi yardıma saat 10:14-də daxil olmuşdu. Hadisə yerinə 3 təcili tibbi yardım briqadası göndərilib. Həkimlər mərkəzdən 50 yaşlı qadın müəllim götürmüşdülər. İlkin diaqnozu sifətin və hər iki əlin termiki yanığı. 5 saylı xəstəxanadan bizə verilən məlumata görə artıq həmin müəllimə lazımi tibbi yardım göstərilib və o ambulator müalicəyə buraxılıb. Yəni, hal-hazırda evinə yollanır. Qeyd edim ki, hadisə nəticəsində daha bir neçə nəfərin halı pisləşmişdi. Onlar sadəcə stres keçirən insanlar olub. Həmin adamlara təcili tibbi yardım briqadasının həkimləri yerində yardım göstərmişdilər. Baş vermiş partlayış hadisəsi ilə əlaqədar xəstəxanada hal-hazırda bir nəfər dolusun adam yoxdur.